Qızların çılpaq videosunun yayılmasıyla bağlı hadisənin təfərrüatları bəlli olub. Nəsimi rayon polis idarəsindən hazırda hadisənin bütün iştirakçıları, 3 qız və 2 kişi idarədə izahat verirlər. İlkin olaraq məlum olub ki, hadisə Səngəçal qəsəbəsində yerləşən bağ evində baş verib. Belə ki, olayın qəhrəmanı Cahid Kərimov adlı şəxs yeni aldığı Range Rover markalı 90SA888 nömrəli avtomobili yumaq üçün məclis təşkil edib. Və həmin məclisə 2 illik tanışı olan Xatirə adlı qızı dəvət edib. Xatirə tədbirə 2 rəfiqəsini də götürərək qatılıb. Onlar normadan artıq viski qəbul ediblər və içkinin təsiri altında Cahidin təklifi ilə soyunaraq meyxana deyiblər. Qızlar polisə ifadələrində videonun yayılmasından ciddi narahatlıq keçirdiklərini, buna görə şikayətçi olduqlarını bildiriblər. Qızlardan biri hətta nişanlı olduğunu, yaxın aylarda ailə quracağını qeyd edib. Eyni zamanda onlar Cahid və İsrafil ilə cinsi əlaqədə olmadıqlarını da əlavə edib. Polisdən bildirilib ki, izahatları alındıqdan sonra qızlar sərbəst buraxılacaq. Hadisənin kişi iştirakçıları ilə bağlı isə araşdırmalardan sonra müvafiq tədbir görüləcək. Hadisə ilə bağlı yaxın dəqiqələrdə Daxili İşlər Nazirliyi rəsmi açıqlama yayacaq.